Ağdaşın Budo komandası Azərbaycan çempionatında öz qüvvəsini sınayacaq. İndi onların bir məqsədi var, bu yarışdan uğurlu nəticə ilə qayıtmaq. 3 ildir Budo döyüş növü ilə məşğul olan Hüseyin Allahverdiyev bir sıra beynəlxalq turnirlərin iştirakçısı və Azərbaycan çempionatının mükafatçısıdır. Hazırda yeniyetmə budoçu bu ayın 15-də paytaxt Bakıda təşkil olunacaq Azərbaycan çempionatına hazırlaşır. Müəllim bizi yarışa hazırlaşdı və biz ümid edirik ki, inşallah yarışlarda medal alıb gələcək və yaxşı nəticə qazanacaq. Hüseynlə yanaşı yarışa Ağdaşdan 10 idmançı da qatılacaq. Budoçuların əsas məqsədi bu yarışda uğurlu nəticə qazanaraq millimizin əsas heyətində yer almaqdır. Bizim qarşıdan Respublika birinciliyi yarışımız gəlir. Mən ümid edirəm ki, bu yarışda biz uğurlu gələcək. Komandanın baş məşqçisi Çingiz Qasımov budoçuların hazırlığından razıdır. O ümid edir ki, tələbələri bu yarışda fəxri kürsüdə yer alacaqlar. Mən hamısını deyəm, mənə bəzi uşaqlar çox şey gözləyirəm. Ona görə ki, biz 3 ay, 4 aydır burada məşğul oluruq. Çox ciddi məşq edir bizdə, harada böyük fizik hərəkətləri çəkirik. Mən inanıram ki, mənim uşaqlarımda məğlub olanlar olmayacaq. Hamısı məğlub, gözəl nailiyyətlərlə inşallah biz respublikamızdan qayıdacaq. İdmançılar Azərbaycan çempionatından sonra Ağdaş Olimpiya İdman kompleksində təşkil olunacaq, Respublika Kuboku yarışında da iştirak edəcəklər. Elmir Həsənov, Bəhruz Musayev, Samir Mirzəliyev, Ağdaş.